AFF ilə Access Bank arasında sponsorluq və əməkdaşlıq müqaviləsini imzalama mərasimi keçirilib. Tədbirin aparıcısı tanınmış şoumen Murad Dadaşov mərasimi açaraq AFF ilə Access Bank arasında əməkdaşlığın Azərbaycan futbolunun inkişafında xüsusi rol oynayacağını bildirib. Sonra söz AFF-nın prezidenti Rövinə Qabdullayeva verilib. Access Bank'ın idarə heyətinin sədri Andrew Paskalovski AFF ilə rəhbərlik etdiyi bankın birgə fəaliyyətinin Azərbaycan futbolunun inkişafında milli komandalarımızın uğurlu nəticələr əldə etməsində xüsusi rol oynayacağına inandığını deyib. AFFA və Access Bank'ın rəhbərlərinin çıxışından sonra tərəflər arasında müqavilə imzalanıb. AFFA'nın prezidenti Rövinə Qabdullayev üzərində futbolçuların imzası olan Azərbaycan milli komandasının formasını Andrew Paspilovskiyə hədiyə verib. Access Bank'ın idarə heyətinin sədri isə üzərində 500 avroluq əskinas həkk olunmuş rəmzi hədiyəni AFFA prezidentinə təqdim edib. Hədiyələrin qarşılıqlı təqdim olunmasından sonra Murad Dadaşov səhnəyə Azərbaycan milli komandasının baş məşqçisi Berti Fox'u dəvət edib. Almanyalı mütəxəssis AFFA ilə Access Bank arasında sponsorluq və əməkdaşlıq müqaviləsinin bağlanmasını yüksək qiymətləndirildiyini bildirib, bu münasibətlə millinin, eləcə də aşağı yaş qruplarından ibarət yığma komandaların üzvlərini təbrik edib. Çıxışlar başa çatdıqdan sonra səhnəyə İsraildən dəvət olunmuş, topla janglorluq məharətinə görə adı 2 dəfə Guinness-in rekordlar kitabına düşmüş Eyal Horan çıxıb. O, müxtəlif idman növlərində futbol, regbi, tennis, istifadə olunan topları çiləməklə mərasim iştirakçılarına əyləncəli anlar yaşadı. Bakıda keçirilmiş top festivalının qalibi olan Rəhman Şabanov tədbirdə top çiləmək məharətini növbəti dəfə nümayiş etdirib. Tədbir başa çatdıqdan sonra jurnalistlər üçün briefing keçirilib. AFFA-nın prezidenti Rövinə Qabdullayev, Access Bank'ın idarə heyətinin sədri Andrew Paspilovski və Azərbaycan milli komandasının baş məşqçisi Berti Fox mətbuat nümayəndələrinin suallarını cavablandırıb. AFFA böyük tədbirlər həyata keçirir və bu tədbirlərin məqsədi əsasən futbola çoxlu insanların cəlb olunmasıdır. Futbolun ictimaiyyətdə hamı tərəfdən qəbul olunması, orada aktiv iştirak etməsi. Biz keçən bu zaman biz Azercell ilə bu sponsorluq müqaviləsini bağladıq və çoxlu böyük bir dəstək oldu bizə. Azercellin AFFA ilə birlikdə əməkdaşlığı. İndi bu gün də Access Bank'la bu müqaviləni bağladıq və bu da böyük bir sinerjiya verəcək bizim futbolun inkişafına. Bunun maliyyə tərəfi ikinci növbədə də əsas. Biz çalışırıq maksimum Azərbaycan şirkətləri, Azərbaycan iş adamları futbola cəlb olunsunlar və bu da bizə kömək eləyəcək ki, biz dediyimiz kimi apardığımız işlər Azərbaycanda futbolun kütləvilləşməyinə böyük kömək göstərəcək. Bizim üçün AFFA ilə əməkdaşlıq etmək böyük şərəfdir. Bu o demək deyil ki, onlar ancaq milli komandaların inkişafı yönündə çalışır. AFFA həmçinin Respublikada futbolun formalaşmasında böyük işlər görür. Çox şadam ki, AFFA Access Bank kimi partnerlə əməkdaşlıq edəcək. Hazırda AFFA bir neçə şirkətlərlə işbirliyini davam etdirir. Ümid edirəm ki, onların sayı gələcəkdə daha da çoxalacaq. Şübhəsiz bu da Azərbaycan futbolunun inkişafına təkan verən amillər sırasındadır.